Yeni idman kompleksinin açılışı mərasiminin iştirakçıları Prezident Heydər Əliyevi xüsusi ehtiramla qarşıladılar. Dövlət başçısına bu idman obyekti barədə ətraflı məlumat verildi. Kompleksin salonlarından birində gənc idmançılar məharətlərini nümayiş etdirdilər. Dövlət başçısı onlarla söhbət etdi, arzularını bildirdi. Bu idman kompleksinin digər salonunda tədbirin rəsmi hissəsi başlandı. Azərbaycan dövlət himni səsləndikdən sonra Azərbaycan Dövlət Neft Şirkətinin birinci vitse prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti, millət vəkili İlham Əliyev Azərbaycanda idmanın daha da inkişaf etdirilməsi üçün son illərdə görülən işlər barədə ətraflı məlumat verdi. Sidney Olimpiadasında idmançılarımızın qazandıqları uğuru müsbət qiymətləndirdi. Azərbaycanda idmanın daha da sürətlə inkişaf etdirilməsi, bədən tərbiyəsinin kütlələrindən nail olunması üçün Respublikamızın bütün bölgələrində yeni idman obyektlərinin inşasının vacibliyini vurguladı. Naxçıvanda da müasir standartlara cavab verən idman kompleksinin inşa olunduğunu, tezliklə Gəncədə yeni idman qurğusunun inşasına başlanılacağını bildirdi. Natiq ölkəmizdə Milli Olimpiya Hərəkatının əsaslı şəkildə gücləndirilməsi üçün səylərin daha da artırılacağını vurguladı. Olimpiya çempionu Namiq Abdullayev ölkəmizdə idmanın inkişaf etdirilməsi perspektivi barədə fikirlərini bölüşdü. Respublikamızın idman ictimaiyyəti adından Sidney Olimpiadasında böyük uğurun qazanılmasında xüsusi əməyi olan Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyevin dövlət mükafatına təqdim olunmasını dövlət başçısından xahiş etdi. Bu xahiş mərasim iştirakçılarının sürəkli alqışları ilə qarşılandı. Avropa Olimpiya Komitəsinin prezidenti Jacques Roque beynəlxalq idman ictimaiyyəti adından Avstraliyada qazanılmış uğur münasibəti ilə xalqımızı təbrik etdi. Azərbaycanda bütün sahələrdə, o cümlədən idmanın inkişaf etdirilməsində xüsusi uğurlar qazanılmasına Prezident Heydər Əliyev iqtidarının son illərdə ölkədə yaratdığı ictimai-siyasi sabitliyin yenidən qurma abı-havasının təkan verdiyini əsaslandırdı. Bu yolda yeni-yeni uğurlar dilədi. Prezident Heydər Əliyev son bir neçə ildə ölkəmizdə idmanın inkişaf etdirilməsində Milli Olimpiya Komitəsinin xüsusi rolu olduğunu əsaslandırdı. Bütün görülən işlərin, o cümlədən Sidneydə qazanılmış böyük uğurun Azərbaycan idmanının sabahına əsaslı inam yaratdığını vurguladı. Yeni idman kompleksi ilə tanışlığın da onda xoş təəssürat yaratdığını açıqladı. Amerika Birləşmiş Ştatları Konqresində erməni genosidi kimi qondarma məsələnin aradan qaldırılmasını ədalətin təntənəsi kimi qiymətləndirdi. Azərbaycan Türkiyə ilə dostluğunun, qardaşlığının əbədiliyini bir daha vurguladı. Prezident Heydər Əliyev Azərbaycanda Milli Olimpiya Hərəkatının daha da inkişafı yolunda Milli Olimpiya Komitəsi rəhbərliyinə uğurlar dilədi. Sonra tədbirin bədii hissəsi başlandı. Körpə, yeniyetmə və gənc idmançıların məharəti, zəngin Azərbaycan musiqisi nömrələri alqışlarla qarşılandı. Tədbir Azərbaycan idmanının, qədim musiqisinin, mədəniyyətinin böyük potensialını bir daha əyani nümayiş etdirdi.